tek bu məhbəsdə qalıb cümlə bəşər usta. Beyin bağışında dusta beyin bağışında dusta dilim ağzında, söz dildə. Qəmin qəlbimdə dusta dursa, qəlb ondan bətər usta. Məhdəl qalmışam hətta özümdə, yəni bir canda üzüb ağzallı qurmuydum, qalır min dərdisə dusta. Həyatımsız da zindandır, nə lazım başqa bir zindan? Hamı bu viran olmuşda deyildir miyim əgər dusta? Nə varsa halımı məhbus deyil, xəyaldır bircə azada. Ona can yandısı ilə edibdir tüpdə hər dusta. Nolaydı, yağır əlilə bağlanıydım kəşki zəncilə. Bu vəçh ilə olaydım zülfi içrə bəxtəvər dusta. Necə mirvari bir müddət sədəf həbsini çəkir, öylə bu avləm həbsini ümidlə keçirdir bir təhər dusta. Çıxar azadlığa insan, can olsa cismdən azad. Çıxar azadlığa insan, can olsa cismdən azad. Demək, cism adlı məhbəsdə can imiş mötəbər usta. Uşaq dünyaya gəldiydən nədən ağlar? Səbəb vardır. Uşaq dünyaya gəldiydən nədən ağlar? Səbəb vardır. Məlik dünyaya car elə. Gəlib bu bir nəfər usta. Keçib aylar, ötüb illər, fərəc və hafizələr yarəb, cəhan adlı buzundan da